Anasından Kamilə Babayeva-ya qadağa. Anam zəhendlə qadındır. İndiyə kimi ondan çəkinirəm. Bir gün mənə yüksək səslə söylədi ki, Kamilə bir də heç kimə yaxşını demə. Bu yaxşı deyil. Dedim ki, yaxşı, bundan sonra demərəm. Bundan sonra yaşımı gizlədirəm, söyləmirəm. Sonradan anladım ki, söhbət məndən yox, anamın öz yaşından gedir. Axşam az xəbər verir ki, bu sözləri aparıcı Kamilə Babayeva həmin zər programında deyib o ailəsindən anasının ona qoyduğu qadağadan danışıb. Ailədə tək uşağam. Ərkəy oğul olmadım. İş elə gətirdi ki, ərkənliyə vaxtım olmadı. Anam ziyalıdır. O illərlə din tarixi muzeyinin direktor olub. Tarix fakültəsini bitirib. Hədsiz dərəcələrlə rəngli və çox maraqlı qadındır. Rəfiqələrim hər zaman ürəkdən arzu edirlər ki, anam da bizlə bir yerdə olsun. Atam isə məhkəmə tibb eksperti olub. Amma o çox cavan yaşlarından dünyasını dəyişib. Anam məni, nənəmlə birlikdə böyüdüb.